İsrail müdafiə qüvvələri Həmasın Qəzzanın şimalında keçmiş məktəb binasında yerləşən komanda və nəzarət mərkəzinə hücum edib. Ordunun məlumatına görə hərəkət üzvləri həmin obyektdən İsrail müdafiə qüvvələrinə qarşı terror hücumları planlaşdırmaq və həyata keçirmək üçün istifadə ediblər. İsrail ordusunun anklavın şimalında və mərkəzindəki qaçqın düşərgələrinə indirdiyi zərbələr nəticəsində azı 29 Fələstinli həyatını itirib, çox sayda sakin yaralanıb. Bu barədə isə Fələstinin Vafa xəbər agentliyi məlumat yayıb. Beyt Lahiyə şəhərində isə yaşayış evlərinin atəşə tutulması nəticəsində 33 nəfər yaralanıb.